Oqtay Gülalıyevin oğlu Təbriz Gülalıyev atasının son durumu ilə bağlı kanalımıza açıqlama verib. Təbriz Gülalıyevin sözlərinə görə, Heydər Əliyev fondu atasını İstanbul'a apararkən onun müalicəsini yarıda dayandıracaqlarını deməmişdilər. Lakin Heydər Əliyev fondu dekabrın 9-unda müalicə xərclərini dayandırdığını elan edib. Hal-hazırda Oqtay Gülalıyevin vəziyyəti daha da pisləşib. Onun böyrəklərinin fəaliyyətində gerilmə müşahidə olunur. Qaraciyərinə və ağciyərinə virus düşüb. Azərbaycandakı əməliyyatı gecikdirdiyinə və qeyri-insani rəftərə görə isə ailə Oqtay Gülalıyevin müalicəsini ölkədə davam etdirmək istəmir. Təbriz Gülalıyev deyir ki, atasının xəstəxana xərclərini qarşılamaq üçün bank hesabı açılsa da hesaba yığılan məbləğ olduqca azdır. Oqtay Gülalıyevin komadan nə vaxt ayrılacağı isə hələ ki məlum deyil. İlk öncə onu deyim ki, bəli, Heydər Əliyev fondu atam Oqtay Gülalıyevi İstanbul'a aparanda, yəni dəstək olacağını bildirəndə qeyd etmişdi ki, sonuna qədər xərcləri ödəyəcəklər. Heç bir hal baş vermədi, yəni yarımçıq dayandırılması üçün. Orada bir hal yox idi, əksinə atamın durumu yaxşığa doğru yox, pisləşməyə doğru gedib. Son günlərdə ağciyərində, qaraciyərində, qanında infeksiya var, həmçinin böyrəklərində də gerilmə başlayıb. Növbəti olaraq isə biz Türkiyədə yardım dayandırılsa da Azərbaycandakı qəssabxanaya verilməsini istəmirik, qaytarılmasını istəmirik. Çünki hər kəsin bildiyi kimi atamın əməliyyatı Sito hospitalında 16 saatdan daha çox gecikdirilib. Bilərəkdən və bilməyəkdən bu məlum deyil, araşdırılma aparılmıyor belə də. Amma göründüyü kimi atama orada qeyri-insani rəftar ediblər. Onun komaya düşməsinə baxmayaraq, durumunun ağırlaşmasına baxmayaraq 16 saat gözlədib əməkdə qaldırmayıblar. Yəni toplanmasına bağlı bəli bank hesabları cüzdür açılıbdır. Artıq atam vurulduğu vaxtdan ilk əməliyyat günündən o hesablar var. Amma təəssüflər olsun ki, ianə toplamı xeyli dərəcə zəifdir. Demək olar ki, yox dərəcəsindədir. Atamın son durumu bayaq qeyd etdiyim kimi ağır komadadır. Heç bir hissiyyəti yoxdur. Və ağciyərində, qaraciyərində infeksiyalar var. Həmçinin qanında infeksiyalar var. Həkimlərin yeni rəyinə əsasən böyrəklərində də gerilmə başlayıbdır. Bu ayrılması üçün isə heç bir cavab deyilməyib. Onlar bildiriblər ki, hətta hara aparsanız belə onlar sizə Oqtay Gülalıyevin nə vaxt ayrılacağını deməyəcəklər. Çünki bunu biz bilə bilmədik. Xatırladaq ki, Repressiya və İşgəncələr Əleyhinə Komitənin koordinatoru və hüquq müdafiəçisi Oqtay Gülalıyev oktyabrın 29-unda paytaxtın Nəsimi rayonu ərazisində 28 may küçəsi ilə Puşkin küçəsinin kəsişməsindəki piyada yolunu keçərkən avtomobillə vurulmuşdu. Hal-hazırda komadadır və vəziyyəti kritik həddədir.